Deyirəm, ay Üsmər İskəndərov, sənin obyektin uzunluğu 200 metr uzunluğunda, sən sahibkarsan yoxsa dövlət məmuru? Deyir ki, mən dövlət də məmuruyam, sahibkaram. Kanalımıza müraciət edən Rəsul Ağayev bildirir ki, onu Saatlı rayon sabiq icra başçısı haqsız yerə 2012-ci ildə həbs etdirib. O, əlavə edir ki, Sadəddin Cabbarov bunu onun bələdiyyə torpaqları üçün Ədliyyə Nazirliyinə müraciət etdiyinə görə edib. 2012-ci ildə naməlum səbəbdən 221.2 maddəsi ilə Saatlı rayon icra hakimiyyətə çağırtılaraq, qurğu quraraq sabit icra başçısı Sadəddin Cabbarovun rəhbərliyi altında məni çağırtdırıb, üstümə şəhər böhtan atdıraq tuturlar. Bugün nə qədər müxtəlif distansiyalarda qurumlara müraciət etmişəm, amma bir nəticə olmayıb. Məni çağırıblar bələdiyyəyə, güya ki, mən hansısa köməkçisinin sunurum, həmən gündə həftənin 5-ci günü qəbul olub. Cəbaşçı qəbul olub, mən üstümə şəhər böhtan atdıraq. Çünki mənim bələdiyyə torpağımla bağlı, hədiyən qurumlarla mən şikayət edəcəm bu nə məli tələb qurum, başçının böyük oyunlardır, köhnə başçının. Deməli, mən ərzə yazıram, mən öz haqqlarımı tələb edirəm. Məni 221.2 və 315-ci maddədən üstümə şərt haq, böhtənə tərəf, bugün 2012-ci ildə tutulmuşlar. Bugünə qədər bütün distansiyaların, qurumlara müraciət edəcəm, mənim fəsusunda səbəb olmayıb. İndi özümü tuturam, deyirəm ki, mən niyə görə məni tutulmuşlar, səbəbini də mən biləyəm, qurumlara müraciət edəcəm, biləkçi olmayıb. İndi hal-hazırda səbəbimi öyrənmək üçün apellyasiya məhkəməsinə müraciət edirəm ki, mənim o həmən bəraətim qazansın, mənim uşaqlarım məktəbə gedə bilmir, deyirsə, tutsaqsan, sən bütün mən uşaqlarım ali məktəbə qəbul olunmur. Niyə görə Sadəddin Cabbarov məni qurğu quraraq tutdurub bugünkü gündə? Mən öz haqlarımı tələb edirəm, işə girə bilmirəm, tutsaq kimi qələmə verilmirəm, mən hal-hazırda Azərbaycan vətəndaşıyam. Niyə görə hal-hazırda Saatlı rayon icra hakimiyyətində işləyən Yusuf Əli İskəndərov arxitektur, bu adamın əyağı yolunun qiyməti 10.000 manatdır. Xalqa bir adam ziyan vurur. Xalqa bir adam ziyan vurur. Və onun himayəçiləri və onun ətrafı. Bayram Mikayılov, baş prokurorun məlumatı, baş prokurorun damada açıqlama verdi ki, adam tutulur. Amma Rəsul Abbasov, amma təəssüflər olsun ki, Rəsul Abbasovla Bayram Mikayılov müştəri qismində tutulur. Ola bilsin ki, bunlar müştəri qismindədirlər. İndi hal-hazırda çölda gəzirlər. Mən bununla bağlı bir tərəf qurumlara müraciət etmişəm, amma bir nəticə olmayıb. İndi hal-hazırda Saatlı rayon məşğulluq mərkəzində bilinən hallar baş verir. Özbaşınalıq baş verir. Kim istəsə, özləri böyük bir iş adamlarını gətirib ora ki, məşğulluğa qoşurlar. Ha bu hara kimidir? Bu məmurun ki 10.000 manat əyağı yolunun qiyməti olanda bu dövlət hara gedəcək? Necə olacaq? Necə eləcək? Mənim günahım nədir? Şikayətçi 11 ildir anadan gəlmə onkoloji xəstə olan övladının sosial təqaüdünün kəsildiyini bildirir. Vətəndaş vəziyyəti ilə əlaqədar aidiyyatı qurumlara müraciət etsə də nəticə olmayıb. Deyirəm, ay Yusuf Əli İskəndərov, sənin obyektin uzunluğu 200 metr uzunluğunda, sən sahibkarsan yoxsa dövlət məmuru. Deyir ki, mən dövlət də məmuruyam, sahibkaram. Ay, belə şey olmaz. Sənin gündə deyirsən ki, anamın yoraqı mən heç sadım yoxdur. Ay, anam qəddəssən. Ay, anam qəddəssən. Ananın yoruna andısın. Ay, Yusuf Əli İskəndərov, gəl bu haqqa gəl. Haqqa gəl. Sənin oğlun Saatlı rayon sosial təqaüdünün o elədiyi oyunlar göz qabağındadır. O atdı, mı atdı. Yəni, xalqı yaman günə qoydu. Bugünkü gündə Saatlı rayonunda mən gedirəm, deyir ki, demagoda. Ay, demagoda görəmim mən, özü vətəndaşam. Mən haqqlarımı tələb edəməliyəm. Haqqlarımı tələb edəməliyəm. Hansısa quruma, distansiyaya haqqımı tələb edəməliyəm, bir yoxdur. Mənim uşağım onkoloji xəstədir. Gedirəm, deyirəm ki, bunun 11 ildə anadan gəlmə pensiyalıdır. Niyə görə kəssin? O da belə, Adəmə nə qədər deyirəm ki, Adəm, mənim uşağımın pensiyası kəsmir. Deyir ki, pul ver düzəldimlər. Mənim pulum var, qardaş. Canımı hərbidə qoymuşsun. Sən məndən pul istəyirsən. Demək, düşmədən başında. Sənin arxanda kim durur? Demək, ipucudur. Sən Adəm ipucudur burada. Saatlı rayonun texninin baş ipucusudur. Mən uşağım onkoloji xəstədir. Nə qədər kimin? Hara müraciət edəmək? Ağrı olsun birəsinə texnin sədrinə. Mən hara gedib şikayət edəmək? 100 dəfə, xanım, 100 dəfə mən Sahil babaya məktub yazmışam və onun köməkçisi Anar Kərimliyə və Saatlıda da qəbul Anar Kərimli, Anar Əliyevə. 100 dəfə mən, vətəndaş nə qədər məktub yazmalıdır ki, öz dərdini deməlidir. 100 dəfə Sahil babaya məni vətəndaş olaraq qəbul elə. Qəbul eləməsə, rəsmi ərzimə cavab ver ki, özünə məşğulluq layihəsinə qoşulmuşam, verdiyi heyvan ölür. Deyirəm ki, heyvan vermirsən, mən
İndi de o Dövlət Baytarlığı yarısını aktı. Aktan akt tertip olur. Şahitler de var. Gedirəm qəbula. Gelirler sen. Hani ne geldin buraya? Vermeyeceğim heyvan.